Martın 31-də keçiriləcək yerli seçkilərdə AK Partiyasına dəstək toplamağa çalışan Ərdoğan Yeni Zelandiya hücumunu qlobal anti-müsəlman av havasının sübut olaraq qiymətləndirib. Hatta yeri geliyor. Ülkemizden 16.500 kilometre uzaklıkta Yeni Zelanda'da oradaki verdikleri mesajlarla bizi sınıyorlar. Erdoğan hücumçunun internette yaydığı, daha sonra ise kaldırılan manifestosundan parçaları nümayiş ettirib. O deyib ki, silahlı şəxs Türkiyəyə və şəxsən prezidentə qarşı hədələr səsləndirib və türkləri Türkiyənin şimal qərbindən, yəni Avropa hissəsindən çıxarmaq istədiyini söyləyib. Bir yıldır buradayız. İnşallah qiyamətə qədər də burada olacağız. İstanbul'u Konstantinopol yapamayacaksınız. Dedeleriniz geldiler. Burada olduğumuzu gördüler. Sonra da kimi ayakları üzerinde, kimi tabutla geri döndüler. Şayet aynı niyetle gelecekseniz sizi de bekleriz. Sizleri de dedeleriniz gibi uğurlayacağımızdan hiç şüpheniz olmasın.